Salam. Səbail rayonu 91 saylı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Əvvəlki dərslərimizdə biz kimyəvi reaksiyalar onların adi şəraitdə və ya qızdırılma şəraitində getməsini, eləcə də başlanğıc və alınan maddələrin sayına əsaslanaraq onların müxtəlifliyini öyrənmişik. İstənilən kimyəvi reaksiyanın başlanğıc və son maddələri məlum olduqda həmin reaksiyanın tənliyini yazmaq olar. Bəs görəsən, hər hansı bir maddənin kimyəvi formuluna əsasən hansı hesablamalar aparmaq olar? Bu məqsədlə ekranda göstərilən cədvəldən istifadə edilir. Gəlin, kimyəvi tənliklərə əsasən hesablamalar aparmaq üçün alqoritm ardıcıllığına riayət edək. 1. Əvvəlcə tələb olunan reaksiya tənliyi tərtib edilməli və əmsallaşdırılmalı. 2. Məsələnin şərtində veriləni və soruşulanı X ölçü vahidi ilə birlikdə müvafiq maddələrin kimyəvi formulları üzərində göstərilməli. 3. Kimyəvi formulların altında əmsalları nəzərə almaqla maddələrin verilən və soruşulan ölçü vahidlərinə uyğun miqdarını, yəni nü, n, kiçik m, v kimi ölçü vahidləri müəyyən edilməli. 4. Tənasib qurub hesablama aparmalı. İndi isə gəlin, kimyəvi tənliklərə əsasən müxtəlif hesablama məsələləri və onların həlli qaydalarını öyrənək. 1. Reaksiya daxil olan maddələrin birinin kütləsi verildikdə, alınan maddənin və ya reaksiya daxil olan digər maddənin kütləsinin və miqdarının hesablanması qaydasına aid məsələni həll edək. Məsələ 1. 48 qram kömür tam yandıqda alınan karbon qazının kütləsini qramla və maddə miqdarını molla hesablayaq. İki, reaksiya daxil olan maddələrdən birinin maddə miqdarı verildikdə, alınan maddənin və ya reaksiya daxil olan digər maddənin maddə miqdarının və kütləsinin hesablanması qaydasına aid məsələni həll edək. Məsələ 2. 4 mol maqneziumun neçə mol və neçə qram oksigenlə reaksiya daxil olmasını hesablayaq. Üç, maddə kütləsinin saxlanması qanuna aid məsələlərin həlli qaydaları ilə tanış olaq. Bu məqsədlə, naməlum kimyəvi elementin nisbi atom kütləsinin müəyyən edilməsi qaydasına aid məsələni həll edək. Məsələ 3. Bir valentli metalın 7,8 qramı hidrogenlə reaksiya daxil olaraq 8 qramı həmin metalın hidridini əmələ gətirirsə, onda bu naməlum metalın nisbi atom kütləsini müəyyən edək. Dörd, əmələ gəlmə istiliyinə əsasən, reaksiyanın istilik effektinin hesablanması qaydasına aid məsələni həll edək. Reaksiyanın istilik effekti reaksiya məhsullarının əmələ gəlmə istilikləri cəmi ilə başlanğıc maddələrin əmələ gəlmə istiliklərinin cəminin fərqinə bərabərdir. Deyilənlər ekranda göstərilir. Məsələ 4. Əhəng daşı olan kalsium karbonatın termiki parçalanma reaksiyasının istilik effektini kilojoulla hesablayaq. Beşinci, Hess qanunu və ona aid hesablama məsələsini həll edək. Reaksiyanın istilik effekti reaksiyanın gedişi yollarından
və mərhələlərin sayından asılı olmayıb, yalnız reaksiyaya daxil olan və reaksiya nəticəsində alınan maddələrin təbiəti və fiziki halından asılıdır. Yəni, ümumi reaksiyanın istilik effekti onun mərhələlərinin istilik effektinin cəminə bərabərdir. 6. Reaksiya məhsulunun çıxımının faizlə hesablanma qaydasına aid məsələni həll edək. Reaksiya məhsulunun çıxımına aid düsturlar ekranda göstərilir. Məsələ 6. 8 qram kükürt oksigendə yandıqda 12 qram kükürt qazı SO2 alınmışdır. Bu reaksiyanın praktik çıxımını hesablayaq. Bununla da biz sizinlə kimyəvi tənliklərə əsasən hesablamalar mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.